Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Gərb Moldovanı növbəti Ukrayna kimi görür. Oxu24.com'un məlumatına görə bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Rusiya 24 telekanalına müsahibəsində deyib. Gərb inkişaf etməkdə olan ölkələrin neytrallığına hörmət etmir və demək olar ki, hər gün Rusiyaya qarşı sanksiyalara qoşulmayanlara təzik göstərir. O qeyd edib. Sergey Lavrov Rusiyanın Ukrayna ile bağlı danışıqlardan imtina etmesi ile bağlı tezisinin yalan olduğunu ve Rusiyanın bunu təksib etmeye devam edeceğini vurgulayıp.